Ötən gün Avropa İttifaqının Azərbaycan və Ermənistan arasında normallaşma prosesinə dair yaydığı bəyanatın mətni onu göstərdi ki, Azərbaycanın Qarabağda lokal antiterror tədbirləri nəticəsində yaratdığı yeni reallığı dünya ictimaiyyəti qəbul edir. Bütün bunlar bir daha təsdiqləyir ki, bölgədə sülhün alternativi yoxdur və bundan sonra tərəflər davamlı sülhə nail olmaq üçün bütün səylərini səfərbər etməlidir. Avropa İttifaqının Xarici Əlaqələr və Təhlükəsizlik Siyasəti üzrə Ali Nümayəndəsi Josep Borrellin BMT Təhlükəsizlik Şurasındakı uğursuz çıxışından sonra Avropa İttifaqının verdiyi son bəyanat Azərbaycanın həyata keçirdiyi lokal antiterror tədbirlərinin nəticələrinin Avropa İttifaqının mərkəzi strukturları tərəfindən qəbul olunduğunu göstərir. Artıq Avropa İttifaqı da qəbul edir ki, Azərbaycan tərəfindən həyata keçirilən tədbirlər Ermənistanın qanunsuz silahlı birləşmələrinin və suveren ərazilərimizdə yaratdıqları hərbi infrastrukturun zərərsizləşdirilməsinə yönəlib. Dövlətlərin ərazi bütövlükləri, sərhədlərinin toxunulmazlıqları məsələsi ön plana keçib və indiki şəraitdə Azərbaycanın özünün suveren hüquqlarının bərpası istiqamətində atdığı addımlar Avropa İttifaqı tərəfindən ikili standartlar kontekstindən qabarıq şəkildə dəyərləndirilərdirsə, o zaman bu əslində islamofobiyanın bir qabarıq bir nümunəsi ola bilərdi və eyni zamanda Avropa İttifaqı Brüssel platformasının Ermənistan-Azərbaycan münasibətlərində aparıcı mövqedə dayanmasını arzulayır. Digər mühüm məqam ondan ibarətdir ki, Avropa İttifaqının verdiyi bu bəyanat Azərbaycanın dinc əhalini hədəfə almadığını və sakinlərin təhlükəsizliyini təmin etmək üçün üzərinə düşən vəzifələri yerinə yetirdiyini təsdiqləyir. Bundan başqa Azərbaycan mülki əhalinin öz yaşayış yerlərində qalmasını istəyir, bu ərazidə yaşayan insanlara humanitar yardım göstərir, beynəlxalq strukturların humanitar missiyalarına şərait yaradır. Mülki əhalinin harda yaşayacağı onların öz seçimidir. Azərbaycan maksimum dərəcədə yüksək peşəkarlıqla həyata keçirilən antiterror tədbirləri ilə əslində SSR-nin süqutundan sonra postsovet məkanında və Şərq Avropada mövcud olan oxşar və yaxud oxşar olmayan hadisələr zamanı baş verən proseslərlə müqayisədə yeni bir prezident yarattı. Bu prezidentdə ki, insan amili, insan faktoru öndə dayanır. Ekspertlərin fikrincə, istər lokal antiterror tədbirlər, istərsə də son baş verən proseslər zamanı Azərbaycanın sərgilədiyi mövqe humanizmin ən yüksək nümunəsi kimi dəyərləndirilə bilər. Bu aspektdən də Avropa İttifaqı, eləcə də digər beynəlxalq təşkilatların Azərbaycana qarşı irəli sürə biləcəkləri hər hansı bir iddia, ittiham yoxdur. Ola da bilməz. Pərvin Muradzadə, Azər Nağıyev, ATV Xəbər.